Yazırlar ki hayat güzeldi. Elbette güzeldi. Ancak çetinliği de var. Kim deyir ki yaşamak asattır, gözünün içine kadar yalan deyir. Böyük gülüş ustası Əli Ağa Ağayev. Xeyirxahlığına görə onu Əli Ağa əmə adlandırırdılar. 1913-cü il martın 22-sində Bakıda anadan olub. Ailədə 3 qardaş olublar. 2 yaşı olanda anasını, 1918-ci il mart qırğınlarında isə atasını itirir. 1930-cu ildə 7 illik məktəbi yarımçıq qoyur. Çilingər kimi çalışdığı gəmi təmiri zavodunun teatr dərnəyinə daxil olur. Burada ilk rolu Hacı Qara olur. Xeyr, birinci dəfədir görürəm. 1936-cı ildə SSRİ xalq artisti Mirzağa Əliyevin dəstəyi ilə gənc tamaşaçılar teatrına gəlir. Hə, İnduşqədə də toğuşa kimi bir şeydir. Sahibin görən kimi gəlir yanına. Bu iş mənim üzümə də baxmaqdır. 25 il ərzində bu teatrın səhnəsində əsas obrazları yaradır. 1961-ci ildə dram teatrına gedir və 25 il burada çalışır. Həyat yoldaşı Cavahir İskəndərova aktrisa idi. Əli Ağa Ağayevlə Cavahir xanım bir neçə tamaşada tərəf müqabili olublar. 1939-cu ildə onlar ailə qurduqdan sonra Cavahir xanım səhnədən uzaqlaşır. Onların Vaqif və Gülçin adlı övladları dünyaya gəlir. Xırda doğra, xırda. Əş başı çək oyna. Övladlarına incəsənət sahəsinə getməyi qadağan etdiyi üçün oğlu Vaqif incəsənət institutunun rejissorluq fakültəsinə daxil olmasını uzun müddət atasından gizlədir. Bu nə pilodur? Yağ getir. 1955-ci ildə ilk filmi görüşə çəkilir. Pilov şirmək də bilmirsən. Bəyənmirdim, özüm şirirdim. Filmdə çaya yıxıldığı səhnədə başı dəmirə dəyir və zədələnir. Həmin səhnə payızda çəkildiyi üçün aktyor möhkəm xəstələnir. Filmdə kiçik epizoda qızı Gülçin də çəkilib. Yesən burada bir də nağ tük var, yox. Onu dünyaya tanıdan rolu isə O Olmasın Bu Olsun filmindəki Məşədi İbad olur. Zalim oğlu dəllək hənanı pis yaxıb. Dur! Belə qoysam. Bu rolun təbii alınması üçün aktyor saçını tamam kəstirir. Onda da şamaxıl otsun oxşayaram. Qonşu, ay qonşu. Filmdən sonra aktyora mənzil də verilir. Yürüqlə adam burada nə edir? Tez ol aç qapını. 1943-cü ildə Azərbaycan SSR-nin əməkdar artisti. 1954-cü ildə isə Azərbaycan SSR-nin xalq artisti adını almış aktyora Məşədi İbad rolundan sonra SSR-i xalq artisti adını vermək istəyirlər. Ay qız, hara getir? Eş üstümü istatmışdın. Mənə bax, bizim uşağı görməmsən ki. Ne uşaq? Mənim uşağımı dirəm də. Uşağın olun. Amma bunun üçün o, Komünist Partiyasına üzv olmalıydı. Amanı dəbiri. Əli Ağa Ağayev partiyaya üzv olmaqdan imtina edir və SSR-i xalq artisti adını almır. Odur bax, taksi. Mi, ye. Əhməd haradadır? Qripki. Yəni ayaqda göbələk. Bizim Cəbiş müəllim. Bu da ki, sizin kisəmdə daş var. Ham yazılıb. Dəli Kür. Hani? Kazbek qutusu. Seyso! Burada! Yanıma! Başdı! Ayravana! Ayravana gedirik! Seyirli xalat. Ayravana, ayravana, çandrika. Ayravana, ayravana, çandrika. Mən onu qızıla... Qanun naminə. Belə Fransa safşikəsi keçmişdə xanda yarvatlar olardı. Zalimin qızı heç də istəmir. Sizə qurban olun, qızlar oğlanlar. Evlənmək istəyirəm. Gülümdən bir xəbərlə, lülülü, lülülə. Tanış olsun məclisimizin qonağı. Evləri köndələn yar kimi film və teletamaşalarda maraqlı obrazlar yaradır. Səni təzə sərməsəm də sən. Məndən çox oğlan. Yaxşı. Məlumunuz olsun ki, məsur uşaq evində qəmindan dişləyir nöqtə.
Sonuncu filmi olan Evlənmək İstəyirəmi çəkilişlərində onu infarkt vurur. Amma aktyor çəkilişlərə gəlməyə davam edir. Film çəkilən ərəfədə aktyorun 70 illik yubileyinə hazırlıq görülürdü. Mənim yubileyim olacaq. Elə yubileydə də filmi göstərərik. Bir de Don Feyzulla bomba fırlısı ol. Bilirsən, mən birazdan aradan çıxmalıyam. Bir gün dostları ilə oturduğu kafedə Əliağa Ağayev Lətifə danışır, elə ürəkdən gülür ki, növbəti dəfə infarkt keçirir. Dostları əvvəlcə onun zarafat etdiyini düşünürlər. Amma 1983-cü ilin noyabrında aktyor dünyasını dəyişir. Demirəm hər şeyin. Evlənmək istəyirəm filminin premyerasını görmək ona qismət olur. Filmin premyerası aktyorun 40 mərasimindən sonra keçirilir. Əliağa Ağayev Yasamal qəbristanlığında dəfn olunub.